Hürmetli vatandaş, bugünkü leksiyelerimizi başlayınız. Leksiyelisi de Gazi Rıza, Washington'dan sözleyiniz. Bugünkü sağış kemen, 20. yıl 2. ayının 8. günü. Haptaki şembe. Vaziyet doğrusu da bir kelime hazır Govin günüm. Sözlüğe leksiyesini anladım. Bu leksiyede az Amerika Koşmuş Ştatları hükümeti Wuhan'ı yakı Cungu'u mutakassislerine evetip bu katımkı Wuhan öpkiyallığı virüsünün kiliş menbiğini tek şurada kaldığını sözledi. Govin gün. Onun evveli de andın silahı rahmet eğitildiğinmiş Yakup Bey'in tercümanını naiti yakşanlığa ve tüslevermezlik vatandaşlar. Biz bunu okup olgan deyken, size haber tapkan deyken bir Yakup Bey'in devlet başkuruş taktikisi ya ki nezeri ve asasları ya ki üzünün devlet başkuruş metodi soli doğrusu sizlerle bile tehlil edip varımız. Ondan deyken bugünkü Uygur'un bugünkü takdiri. Dəl hazır kündeki təqdirinin Yakup Bey devrinin başlapkandak belgelerini geldi ki. Bunun bu münasibetlik, Rusya-Türkiye münasibetleri, Rusya-Engiliye münasibetleri, Rusya-Çıhtay münasibetleri ve şu vaxta Çar Rusya'nın bir Yakup Bey hakimiyetini kandak muamele kılgallığına silahla bile təhlil kılımız hürmetli vatandaşlar. Andi yanı eğitildiğinim hazır, Govin günün sözünü anlayıp çıktım. Tekrar tüyümüz de ahırı kep kaldı. Lekin asaslık tarifini anlayıp buldum. Aldırıp leksiyeye oturdum. Bunundaki birinci mesele. Hazır Wuhan'da partılan virüs vakası. Öpki yallığı virüsünü. Çünkü kompartiyası yüzü biriktirip işleyen virüs. Yüzü koyup bergen virüs. Lekin şundak bir sözünü eytti ki bunu teşkili güç arkayla yani muhakeme muzakir dinkin koyup bergen virüs emezdi. Bu deydi ki tahminen bir mutakassız. Belki bu mutakassız partiye işledi köreşte. Galbi kılanmadan ya yani galbi kılıç niyetinde galbi kılıç aldı durgan ya ki kompartiyanın hükmürallığının Allah kaçan zirikken bizar bolgan bir mutakassız koyu etken buluşu mümkün. Lik neye kızgaldı? Yani bir tarafta burandaki en asaslık mehzat Şangang'ın yoktaş. Yani Hong Kong'un yoktaş. Hong Kong'daki namayişine tohtaş. Şunun için bu virüsünü koyup bedi. Dep bulup yani ne mi dedi? Amerika Koçmuş Ştatlarının mutakassızları bu virüsünü tekşürdüğün bolsa o vaxta da hep naha toğra delillik paketlik aldı otturgu çıkıdı bu teşhirişinin neticesi. Amerika Koşmuş Ştatları hükümet çokun bu neticini elip çıkışı gerek elip çıkması bulmaydı kan derci ki yetti hazırdı. Çünkü bunu dünya çıkılıp karavatıdı. Çünkü bu virüs hazır dünyada kişilerin hayatına tehdit peyda kıldı. Amerika Koşmuş Ştatları'nın mutakassisleri bunun neticesini elip çıkan dikin anda Amerika Koşmuş Ştatları'nın iştipaklaşları kandak muamele kıldık Allah'ın şu vakta yani Cungu'a kandak muamele kıldık Allah'ın şu vakta körüsüler dedi. Yani şu Govingu Allah'ta sözler ötüp meselege hazır üzerinden iyisidir kılıççı mıyım noktalarını körüsü bir vatı ben Govingu'yla sözlü vatandaşlar. Dedi ki bu şu Allah'ta dedi. Hazır Wuhan'da ceset köydürük ocağıdı köydürülgen adam 30 mıngdan açtıydı. Hatta şu ceset köydürük katardı Beijing'de. Tabi biraz kelbi kemmedi diyen gel. Otturgu çıkmaz o ilikin Beijing'de köydür köydürük köydürülgen ceset 10 mıngdan açtıydı. Hatta Hınan ülkesinin Cıncu şehrini misal gelip Govingo işinde dedi ki hazır grupa gruplaşkan, suikast planlı güçle, üç al güçle, ya ki menfet közlü güçle,
Mənpən alğıcılı məktəmə mərkəzdən tatib hər qaysı ölkə şəhərlədi ki, saxçı orqalı orqıcı, qrop bilişi vağan kişilər, məsələn, dedi ki, Qovingöl Cıncı şəhərdə bir adam qolqı elindi, bu adəmdə kisəl mi yox, virus mi yox, heç mi yox. Pəqətlə, ölk elişini məqsəd qılğan bilişi mümkün, şu adəmini yığılış lağırı, kisəllə lağırı, sonu deyil. Nəticədə o adam münasibətli kişi pul xəcdəb bunu qutuldurub çıxdı. Anandakin o xəndə cəsəd köydürüş, ocaqlıdır köydürülgənləni, minin üzəmlə səbdaşları dedi, qovingu ya ki, mən bilən münasibətli dostlar dedi, ola hayatına xəyib xətir. Fücürüşü qarmaymışı məlumatlarını mən yetkizdi dedi. Demək, yəni şunu eytik ki, hazır bu uçaqlar məsələn, cəsəd köydürüş uçaqları bütün məmlikətdə qurulğan idi yaxında dedi. Əslənin xəbrinə var, bu cəsəd köydürüş uçaqlarından hətta süni yasalğan yeni çəliqə, bina qabətləgə, cəsəd gümüş, cəsəd quyuş, cəsədlə numuru ilə qoyub quşdu, ibarət işlə Allah qaçan, müstəmləkə Uyğuristanda, Şincanda başlanıb bolğan idi. Biz şu vaxt siləgi təhlil qılanılıq məqsədini mən Xitayla deyən idi o. Bugün Xitayla bu məqsədləri axırqı hesabda Wuhan deyək ki, Xubi ölkəsində aşkarlan. Hazır Qovingu dedi ki, bu əndə ol xıqqət dedi, pəndula xızı dedi. Pəndula qutsi deyən quta, elə ki, divini qoyub bəgəndə istətək qoyub osmanı çıxıb diviqə aylanqandıq. Kompartiya, müşə arqılıq Şanqanı, Şanqanla maaşçılarını tüncüqdürmək ki, Şanqan Hong Kong'u yok atmak ki idi, əfsus ki, bu iş balataş deyil. Kompartiyanın hakimiyyəti təqdid elib geldi, yığışdır almadı deyil. Bu pəndula xızı, pəndula qapçıqının ağzını itəlmədi deyil. Müşündək vaxta Cungu Kompartiyası Amerika Qoşmiş Ştatları mütəxəssislərlə Wuhan'a kilib o virusunu tək sürüşü maqul dediydi. Arlıqda Prezident Trump bilən Reis Xi Jinping telefonda sözləşkən deyən xəbər gəldi, tək o xəbər tor bətləri çıxmaqallıq üçün mən bir gəlsiləgə Qovingunu sözə arqalıq yetkizi vatı mən hörmətli vətəndaşlar. Yetib gəldi, dedi. Hazır bu virus andın kəni işdi. Tar qılış cəhətdən, tərəb-tərəblərə yığışdırılıb bombaydığan dərcə tar qaldı, kəməydi. Onun deyinkiyin andan 8 nəfər kişinin ölüb gitişi, onun var, qol qılınışı, Levilyanın ölüb gitişi, bunların qanlaq ahval asıdı bu, virusun tar qalqalıqının baş qılışı, Müşələrdən tatib həminə. Bugün Qovingu sözləb gəldi, minin siləyə məsləhətim, əgər vaxtınla yəsə vətəndaşlar, Sələ bunu eçib büyən, ikinci ayının 8-ci günü Qovingunun bir vasitə anıltışı. Cübo, bir vasitə anıltışı. Bir anlap qoyunla, mən tılıq anlayamıqan ya ki, xata anlap qayğam tərəbbirin bozsa sələ anlayısı ilə, əyran qalı sələ vətəndaşlar bu işqa. Qovingunun sözləri deyişinəsə, hazırlıqca xata bolğunu yox. Bu deydim, mən bir jil burun şündaq digən idim deyim. Bir jil burun şündaq digən idim. Kompartiya qumran buludu, halaq buludu. Ləkin halaq buluşdun, avval intayin əğir, insan pərvərlək, pacəsi peydaqılıdı. O digən idim, deydi Qovingu. Bugün mənə körünlü bu virus vəqəsi dəlmişi insan pərvərlək pacəsidir. Dedi, mən yana qayta anlayma vətəndaşlarım, onu tıpqağa yerlərim, yəni siləyək, anlaş bilin. Yezib xadır qaldırılıb bombaydı, sözlə vatqa adəmlikini. Dərhal dəbdərgə elişdi ki, mən qiyyəni toxtaydıqan iş. Bu da yana bir qədim anlab, Allah xalası ədisləri yana yetkizib birimiz. Bugün bu doğru toxtalığa vaxtı, Wuhan doğrusu toxtaldı, Şanqan doğrusu toxtaldı. Məqsəd Şanqanlı ki, nama işini yoxdur, dedi. Bu virus dövşirilib çıxıdıqan iş olsa, dedi. Vaxtıdır bütün dünya, qərb dünyası bunu qandaq muamilə qıldı. Bizdən oldumuzdaki iş yoxdur, dedi. Andı enik qılıb, xum şəkildə oturub qoyğunu, bu Xitayının öz puralları qaratqan bio-ximiyelik hər bir qurallı avilən öz puralları qaratqan yox tüş orişidir. Nimi üçün müşündə qırıdı kompartiya? Deyib sual qoydu, ləkin bunun cavab bədimi minin
diqqətim çəkilib getdimi, cavab vermədim, bilmədim, lakin sual qoydu. Nəmə üçün Cüngo Kompartiyası özünün qurallarına biokimiyəli hərbi qurallarını işlətdiyi? Dəhşət, gəpərmət, vətəndaş. Mən şunu bugün Yaxud Bəyinin tərcümanını sizə oxuyuşdan əvvəl Muşi vəziyyətlə hazır, Govinqüydə anlığam vəziyyət doğrusu xəbərini, virus doğrusu xəbərini sizə yetkəzdim, vətəndaşım.